Her vaktiniz hayır olsun aziz Kanal 3 izleyicileri. Kanal 3 efirinde hoş gördük sizler. Açık Söz programının bugün 30 iyun 2021. yıl tarihli olan bağlantısını size təqdim edirik. Canlı bağlantımızda Siyasi Elmlər Doktoru Profesör Qarabağ Komitəsinin dönem sədri Sabir Məmmədlidir. Sabir Bey'i salamlayırıq. Sabir Bey, her vaktiniz hayır olsun. Her vaxtınız xeyir Rüfət Bey. Her vaxtınız xeyir hürmetli tamaşaçılar. Çok teşekkürler. Adeten her ay ərzində sizinle bu Qarabağ meselelerini hem Qarabağ Komitəsinin dönem sədri kimi, hem bir siyasi doktor kimi, siyasi elmlər doktoru kimi. Ben istəyərdim ki, iyun ayının sonuncu gününde de sizin Qarabağla bağlı, Qarabağdakı son durumdan bağlı nöqtə nəzərlərinizi izleyicilerimize təqdim edək. Nəzərə alsaq ki, Qarabağ Komitəsi olarak da siz son günler Laçın dəhlizinin, təxribat mənbəyi olan Laçın dəhlizinin dərhal bağlanmasını təklif etmişsiniz. İstəyərdim ki, bütün məsələlərə aydınlık gətirək bugünkü bağlantımızda. Əziz izləyicilərdən çox xahiş edirəm ki, proqramımızı bəyənsinlər. Həm kanalın efirində, həm də digər platformlarda canlı təqdim edirik sizə verilişimizi. Buyurun, Sabir Bey, efir sizindir. Rüfət Bey, elə sizin fikrinizi davam etdirmək yerinə düşərdi. Laçın dəhlizinə əlaqədar olaraq. Siz bilirsiniz ki, bu günlərdə Bakıda erməni terrorçularına qarşı deməli, məhkəmə prosesi gedir və bu məhkəmə prosesində də həmin terrorçular yəni onu Ermənistanda əsir kimi təqdim edirlər, amma onlar deməli, sülh razılaşmadan sonra yəni bu əsir götürmüşlər və terrorçu kimi artıq deməli, beynəlxalq hüquq normalara uyğun olaraq da terrorçu kimi qəbul olunur. Bunların məhkəmə prosesi gedir və onlar açıq şəkildə orada qeyd edirdilər ki, biz Laçın dəhlizindən keçdik və Rus sülh deməli, məramurları bizi sərbəst yoxlamadan bıraxdılar. Yəni bu artıq onu göstərir ki, Laçın dəhlizi Ermənistan və Rusiya üçün heç bir əngəl olmadan, heç bir problem yaranmadan istənilən formada demək, hətta açıq şəkildə belə, biz həmişə fikirləşirik ki, bəlkə mülki geyimdə onlar keçirlər. Hətta əvvəllər görünür ki, hərbi geyimdə də demək, o terrorçular Azərbaycan ərazisinə və yuxarı Qarabağ ərazisinə keçə bilirmişlər, keçirmişlər və bunu da özləri bugün təsdiq etdilər. Bununla əlaqədar olaraq yəni biz Qarabağ Komitəsi olaraq dəfələrlə də bunu əvvəlcə vurğulamışdı ki, Laçın dəhlizinin əvvəlində Azərbaycan hərbiçilərinin, sərhədçilərinin nəzarət məntəqəsi yaradılsın və onlar istənilən şəxs, yəni Ermənistandan yaxud Qarabağda, yuxarı Qarabağda yaşayan erməni o ərazidən keçsinlər, onlar yoxlansınlar keçsinlər, amma təəssüflər olsun üçün Rusiya sülh məramları öz razılaşmalarını və verdikləri vədə əməl etmirlər və faktiki olaraq Laçın dəhlizi ermənilər və ruslar üçün birbaşa açıq bir dəhliz kimi fəaliyyət göstərir. Bu da sözsüz ki, bir təxribat mənbəyidir. Qarabağ Komitəsi olaraq biz də dəfələrlə vurğulamışdı, yenə də vurulur ki, bu dəhliz bağlanmalıdır. Üstəlik, Ermənistan özlərə götürdüyü razılaşmanı və özlərə götürdüyü öhdəlikləri yerinə yetirir. Mən deməli, Zəngəzur dəhlizindən söhbət gedir və bu dəhlizlə əlaqədar olan məsələləri Ermənistan tərəfə uzadır. Ona görə də biz qəti şəkildə məsələni belə bir qoyuruq ki, Laçın dəhlizi bağlanmalıdır və müvafiq qaydalar sistemi işə düşəndən sonra yəni bu dəhlizdən yuxarı Qarabağda yaşayan ermənilər istifadə edə bilər. Rüfət bəy, bütövlükdə yuxarı Qarabağda, Xankəndi və ətraf ərazilərdə, yəni qondarma rejiminin nəzarəti altında olan ərazidə kifayət qədər ciddi hadisələr baş verir. Ermənistanda keçirilmiş seçkilərdən sonra deməli, bizim medialarda bu haqda məlumat verdilər və biz əlavə Rusiya media mənbələrinə, ermənilərin özlərinin media mənbələrinə demək, istinad qeyd edə bilərik ki, orada davamlı mitinqlər keçirildi Arayik Arutyunyana qarşı və faktiki olaraq burada əhali parçalanmış vəziyyətdədir. Bir hissəsi keçmiş avanturist, Xocalı cəlladı, Koçaranın tərəfdarları Arayika qarşı mitinq təşkil etdilər və sonrakı günlərdə Arayik demək, öz tərəfdarları topladı, deməli,
Koçaryan tərəfdarlarına və Vitali Balasanyana qarşı mitinqlər təşkil etməyə başladı. Demək istəyirəm ki, biz hətta sosial mediada erməni sakinlərini, Xankəndində yaşayan sakinlərinin deməli profillərini oxuyuruq. Onlarda kifayət qədər rus dilində məlumatlar gedir və vəziyyət heç də belə demək kifayət qədər gərgindir. Çünki toqquşmalar baş verə bilər. Bu Kaçaryanın tərəfdarları ilə Arayakin tərəfdarları arasında toqquşma baş verir və Azərbaycan hökuməti də buna hazır olmalıdır. Lazım olarsa hətta antiterror demək fəaliyyəti ilə o ərazidə öz yurisdiksiyasını bərpa etməyə məcburuq biz. Yuxarı Qarabağda təşəkkür edirəm sizə. Yuxarı Qarabağda yəni Arayik Araçınanın öz dilindən yəni ifadəsindən əsaslanaraq biz qeyd edə bilərik ki, o vurğulamışdı ki, 35 min erməni sakini yaşayır. Özü vurğulamışdı, amma konkret rəqəmlərə diqqət yetirsə ondan da azdır. Erməni sakinləri yaşayan orada əhali. Yəni bu onu göstərir ki, əhali köç vəziyyətindədir. Hətta bir neçə bir demək statuslara biz diqqət yetirdik. Dünən də mən xüsusi olaraq oxudum Xankəndində yaşayan erməni deməli əhalisinin bəzi nümayəndələri status yazmışlar. Onlar məsələn bir Artur adlı biri yazır, deyir ki, mən girdim çörək mağazasına, tanışımla söhbət elədim, bəlli oldu ki, o köçməyə hazırlaşır. Keçdim o birisi mağazaya, o birisi mağazaya söhbət elədim, onlar da görür ki, yenə köçməyə hazırlaşırlar və sual verirlər əks tərəfdə ki, yəni hara köçmək istəyirlər? Deyir, Rusiyaya köçmək istəyirlər, Avropaya köçmək istəyirlər. Bir hissəsi deyir, Rusiya pasportuna ümid edirlər, amma o da boş şeydir. Yəni, onun da heç bir real nəticəsi olmayacaq. Çünki durum elədir ki, təxminən əhali getdikcə azalır və heç bir ümid qalmır. Demək istəyirəm ki, erməni əhalisi ümidsiz vəziyyətdədir və Azərbaycan tərəfi də dəfələrlə buna əlaqədar olaraq vurulub ki, Azərbaycan vətəndaşlarını qəbul edən erməni sakinlər Azərbaycan hüquq demək sisteminin nəzarəti altında orada qalıb yaşaya bilərlər. Amma ermənilər görünür o qədər daxilən deməli bu prosesə hazır deyillər ki, onlar köçməyə üstünlük verirlər. Demək Ermənistanın özündə bir sıra deməli proseslər gedir. Biz gördük ki, seçkilərdən sonra müəyyən mənada siyasi havada müəyyən aydınlıq gəldi. Çünki Paşinyanın tərəfdarları, Paşinyanın deməli partiyası çoxluq qazandı və yəni hətta Rusiyanın təzyiqinə tab gətirə bildi. Düzdür, Rusiya açıq şəkildə Paşinyana qarşı hərəkət etmədi, amma əl altdan öz tərəfdarları vasitəsilə Koçaryana dəstək verirdi müxtəlif formada və görünür ki, Rusiyada, Kremldə başa düşürdülər ki, Paşinyanın dayaqları yəni kifayət qədərdir Ermənistanda və onunla sona qədər də münasibətləri pozmaq istəmirdilər. Üstəlik də ki, yəni o məlum bəyannaməni də deməli Paşinyanla imzalayıblar o razılaşmanı, sülh demək atəşkəs razılaşmasını. Ona görə də Paşinyanla davam etdirmək fikrindədirlər Moskva, Kreml öz tərəfdarları ilə birlikdə. Yeri gəlmişkən, onu da qeyd edib ki, yəni Paşinyanın bağlantıları Rusiya ilə, şəxsi bağlantıları, komanda bağlantıları az olsa da, amma faktiki olaraq Ermənistanın iqtisadiyyatı Rusiyanın təsiri altındadır. Faktiki olaraq Ermənistanın bütün aparıcı iqtisadi deməli bazası, deyək ki, dəmir yol şirkətidir, deyək enerjidir, qazla təmin olunmasıdır və s. Bütün bunların hamısı Rusiya tərəfdarlarının, Rusiya şirkətlərinin birbaşa nəzarəti altındadır. Hətta demək maliyyə vəsaiti qoyub Rusiya şirkətləri o deməli iqtisadi sahələri ələ keçiriblər. O mənada Paşinyan hətta istəsə belə Rusiyaya qarşı hər hansı bir hərəkət edə bilməz. Üstəlik də ki, biz də bilirik ki, erməni silahlı qüvvələri faktiki olaraq Moskvanın təsiri altında və Moskvanın himayəsi altında indiyə qədər mövcud olub və bundan sonra da yəqin ki, xeyli müddət hələ Moskvanın kadrları, hərbi kadrları Ermənistan ordusuna rəhbəri edəcəklər və aparıcı nöqtələri tutacaqlar.
Ve bunun devamı olarak qeyd etmək istəyirəm ki, Rusiya həmçinin bu Paşinyanın çətin vəziyyətindən istifadə edib Azərbaycan-Ermənistan sərhədində Rus hərbçilərini yerləşdirməyə müvəffəq oldu Ermənistan tərəfindən. Əgər siz xatırlayırsınızsa, deməli Kəlbəcərdə bir neçə insident olmuşdu və hətta gərginlik də yaranmışdı və seçkidən bir gün sonra Paşinyan razılıq verdi ki, Rusiya hərbçiləri Kəlbəcər yəni Kəlbəcərlə Ermənistanın arasında olan Azərbaycan-Ermənistan dövlət sərhədində Ermənistan tərəfindən yerləşdirilsinlər. Demək istəyirəm ki, addım-addım Paşinyanın özü güzəştə gedir Rusiya hərbçilərinə, Moskvaya, Kremlə güzəştə gedir. Ona görə də hələ Moskva Paşinyana dözür və onunla birgə işləməyə çalışır. Eyni zamanda Qərb ölkələri də Mən üzr istəyirəm Sabir bəy. Burada bir sualı cavablandıraq. Sabir bəy. Sizcə Rusiya İravanda parlament seçkilərində uduzdu, yoxsa faktiki olaraq Ermənistanda kiminsə seçilməsi önəmli deyil? Çünki bəzi politoloqlar arasında bununla bağlı ciddi polemikanın şahidi olmuşam. Siz necə düşünürsünüz? Paşinyanın seçilməsi ilə Rusiyanın Ermənistandan çıxması prosesi start götürdü ya heç bir fərq eləməyəcək? Bunu dəyərləndirə bilərik mi verilişimizin bu hissəsində? Əlbəttə. Məsələ burasındadır, Rüfət bəy. Ermənistanın bütün ictimai və bütün iqtisadi sferaları Rusiyanın nəzarətindədir. Artıq təxminən bir 10 ilə yaxındır ki, Rusiya şirkətləri Ermənistanın bütün aparıcı nöqtələri, iqtisadi nöqtələri ələ keçirir. Və belə bir vəziyyət yaranıb ki, adı Ermənistanındır, amma maliyyə cəhətdən və hüquqi cəhətdən faktiki olaraq bu sahələr Moskvanın tabeliyindədir, Moskva şirkətlərinin filiallarının demək təsiri altındadır, onların əhatəsindədir. Bununla bu prinsiplə yanaşanda sözsüz ki, biz fikirləşirik ki, Moskvanın dayaqları, iqtisadi dayaqları kifayət qədər güclüdür. İkinci bir istiqamətə diqqət yetirsək, məsələn, demək Ermənistan ordusu. Ermənistan ordusu bütövlükdə Rusiyanın himayəsindədir. Rusiyanın əlindədir. Çünki həm kadr baxımından, təchizat baxımından, üstəlik nəzərə almaq lazımdır ki, Ermənistanın maliyyə imkanları yoxdur. Deyək ki, başqa ölkələrin belə bu silah bazarına çıxsınlar. Ona görə də Rusiyada bu mənada onlara kifayət qədər belə əlverişli şərtlərlə demək kreditlər təklif edir. Hətta bəzən heç kredit olmadan belə silah sürtat Ermənistana verir. Bu mənada Ermənistan ordusu da faktiki olaraq Rusiyanın əlindədir. Rusiya pərəst qüvvələrin əlindədir. Və siyasi səhnədə isə biz bilirik ki, bəli Paşinyanı demək qərb pərəst bir mövqe sərgiləyir. Hərdən bir demək onu hakimiyyətə qərb ölkələri gətiriblər. Sorosun demək köməyi kifayət qədər burada olub Soros fondunun. Amma demək istəyirəm ki, Paşinyanın iqtisadi dayaqları yoxdur. Paşinyanın yalnız siyasi ambisioz bir addımları ola bilər, amma o da ki, yəni bir nəticə verməyəcək. Üstəlik də ki, nəzərə almaq lazımdır ki, Rusiya Paşinyanı demək addım-addım sıxışdıra-sıxışdıra öz istəyini yeridir deməli Ermənistanda. Bununla əlaqədar olaraq mən düşünürəm ki, Kremlədə belə bir fikir hökm sürür ki, Paşinyanla ziddiyyətlər yaratmaqdansa Paşinyanın vasitəsilə qərb ölkələri ilə burada tartışma bir səhnəsi yaratmaqdansa ən optimal variant ondan ibarətdir ki, Paşinyan hakimiyyətdə qalır və bütün vasitələr də Rusiyanın əlindədir və Paşinyanı məcbur edirlər, istədikləri istiqamətə yönəldirlər və bu da xeyli müddət belə gələcək. Bir məsələdə nəzərə almaq lazımdır ki, bir ehtimal edək ki, deyək, parlament seçkilərində revanşistlərin, Koçaryanın yaxud Sarkisyanın başqa qüvvələrin üstünlüyü olardı seçkidə və Rusiyada buna dəstək vermiş olardısa, onda bu revanşistlər sözsüz ki, saç durmayacaqlar
ve Rusya'da istemese de belə müəyyən bir ziddiyyətlərə, konfliktlərə qoşulmağa məcbur olacaqdır. Buna görə də bu məqamda mənə düşünürəm ki, Moskvanı qane etmir. Ona görə də Paşinyan demək Rusiyanın müəyyən mənada həm qərb ölkələrini, həm də müəyyən mənada Rusiyanı qane edən bir fiqurdur indiki məqamda. İndiki məqamda. Amma proseslərin gelişi sözsüz ki, Rusiyanın maraqlarına nə dərəcədə cavab verəcək Paşinyan, qərb ölkələrin maraqlara necə cavab verəcək? Bunu artıq demək hadisələr göstərəcək. Yeri gəlmişən qeyd edeyim ki, biz özümüz də dəfələrlə vurğulamışdıq ki, qərb ölkələri o cümlədən deyək ki, Fransa, Minsk qrupunun üzvləri, o elə Amerika Birləşmiş Ştatlarının özü bu regionda baş verən proseslərdə müəyyən mənada kənarda qalmışdılar. Ona görə də müxtəlif vasitələrlə bu prosesə qoşulurlar. Yəni demək istəyirəm ki, bu məsələ diqqət yetirmək lazımdır ki, onlar tam şəkildə Paşinyana dəstək verə bilməzlər. Çünki onlar proseslərdən kənardadır. Burada daha güclü beynəlxalq aktyorlar var. Rusiya var və əsasən də Türkiyə var. Və Türkiyənin, Rusiyanın müəyyən mənada sakit razılığı olmadan belə qərb ölkələri bu regiona gələ bilmirlər. Yəni bu da alınmır, özümüz də görürük. Ona görə də məsələn Fransa dəfələrlə cəhd elədi, hətta ziddiyyətə getdi, hətta müəyyən mənada bir odu, aloğlu bəyanatı verməyə çalışdı. Azərbaycana qarşı da bir təzyiq, diplomatik təzyiqlərdən istifadə etməyə çalışdı. Amma heç bir xeyri olmadı, heç bir nəticəsi olmadı. Eyni formada Minsk qrupunu dirçətməyə çalışırlar. Minsk qrupudakən, əgər xatırlayırsınızsa, yenidən söhbətə qayıtdılar ki, yuxarı Qarabağda status məsələsini dirçətsinlər, Rusiya ilə birgə bir anlaşma formasında burada birgə fəaliyyət göstərsinlər. Rusiya da buna razılıq verməli heç də. Çünki öz təsir dairəsini kimisə bölmək fikrinə düşmədi. Eyni formada Amerika Birləşmiş Ştatları da bu ərazidə, bu regionda çox güclü təsir vasitələrinə təsirlər olsun ki, malik deyil. Və onu da qeyd edim ki, biz özümüz də görürük ki, məsələn, Biden Paşinyana demək tweet atıb bu Paşinyanın seçilməsini əlaqədar olaraq və orada vurulur ki, Cənubi Qafqazda bu kommunikasiyaların açılmasında və burada baş verən proseslərlə birgə çalışmağa meyil göstərir Amerika Birləşmiş Ştatları. Bu məsələ də onu göstərir ki, Amerika Birləşmiş Ştatlarının hətta bura bu əraziyə, Cənubi Qafqaz ərazisinə təsir etmək imkanları hal-hazırda çox zəifdir, azdır. İndi proseslər göstərəcək, yəni Dövlət Katibinin müavini də Azərbaycana və Ermənistana səfər etdi, Gürcüstana səfər etdi və müəyyən danışıqlar da aparıldı. Mən elə hesab edirəm ki, hətta bu mina xəritələrinin verilməsi ilə əlaqədar olaraq və 15 erməni hərbçisinin təhvil verilməsi ilə əlaqədar olaraq müəyyən bir belə pozitiv elementlər oldu. İndi proseslər göstərəcək, yəni Amerika Birləşmiş Ştatları nə dərəcədə bu imkanlardan daha yaxşı istifadə edəcək. Çox təşəkkür edirəm. Şübhəsiz ki, Ermənistandakı seçkilərdən bağlı durum kifayət qədər müzakirəyə açıqdır. Niyə açıqdır? Rusiya Köçəryanı açıq-aşkar dəstəkləyirdi, amma ola bilməz ki, düşünməyidi beləcə Paşinyan onsuz da millət onu dəstəkləyəcək və təbii ki, Paşinyanı da Kremldə seçkilər öncəsi qəbul etməsi göstərir ki, Ermənistanla bağlı Rusiyanın siyasəti aşağı-yuxarı fərdlərlə məhdudlaşmır. Yəni o forpost dediyimiz Ermənistan hər zaman Moskvanın yedəyində olub o proses. Hələ də davam edəcək, amma proteslər hər an dəyişə bilər. Mən istəyərdim söhbətimizi bir də qayıdaq Qarabağa. Qarabağla bağlı söhbətimizi davam etdirək. Çünki sizin dönəm sədri olduğunuz Qarabağ komitəsinin son iclasında deməli, araşdırılan məsələlərdən biri də deməli, qondarma rejimi nəzarətində olan ərazidə sosial və ictimai durum, klanlararası ziddiyyətlərin günü gündən gərginləşməsi və Azərbaycan hökumətinin bölgədə antiterror əməliyyatının keçirilməsinə hər an hazır olması ilə bağlı
xəbərdarlığınız olub? Nələr baş verir o həmin bölgədə? Qondarma rejim daxilində klanlar arası savaş nədir? Mən istəyərdim ki, izləyicilərimizə bununla bağlı bir Qarabağ Komitəsinin dönəm sədri kimi məlumat verəsiniz, lütfən. Rüfət bəy, yəni bütün açıq mənbələrdən məlumat əldə etmək olur ki, yuxarı Qarabağ ərazisində, yəni Xankəndi və ətraf ərazilərdə yaşayan hər bir erməniyə həftədə 5 kiloqram humanitar yardım verilir. Və maraqlı cəhət ondan ibarət ki, biz sosial mediada müəyyən belə araşdırmalar aparırıq özümüz üçün. Və orada da bu Xankəndində yaşayan ermənilərin fikirlərinə diqqət yetiririk və hiss edirik ki, faktiki olaraq bunlar bu humanitar yardım vasitəsilə uzun müddət yaşamaq fikrində deyillər. Və bunu da açıq dilə gətirirlər ki, çünki özlər qeyd edirlər ki, nədir, neçə müddət biz yəni bu ermənilər burada bu humanitar yardım vasitəsilə yaşaya bilərlər. Ayda bu 20 kilo humanitar yardım. Çünki başqa gəlir yerləri faktiki olaraq tükənib. Bununla əlaqədar olaraq həqiqətən sosial iqtisadi vəziyyət Xankəndində və ətraf ərazilərdə erməni sakinləri üçün son dərəcə ağırdır. Və nəzərə alsaq ki, yəni bunlar Azərbaycan əraziləri ilə əhatələnir. Bunların ümumiyyətlə çıxış imkanları, yəni həm də psixoloji cəhətdən çıxış imkanları çox məhduddur və müəyyən bir psixoloji stres keçirirlər. Bu aydındır. Və bu fonda, bu ictimai siyasi abhavada Ermənistandakı seçkilər faktiki olaraq Xankəndi və ətraf ərazilərə birbaşa təsir etdi. Necə yəni təsir etdi? Məsələ ondan ibarətdir ki, Arayik Arutyunyan deməli, yayılan bu məlumatlara, mediada gedən məlumatlara əsasən Paşinyanın gərəgahında görünmüşdü və o deməli, proses sosial media geniş şəkildə ermənilər arasında müzakirəyə səbəb oldu. Amma nəzərə almaq lazımdır ki, Arayik Arutyunyanın öz dediyinə görə o bütün siyasi partiyaların qərargahında olmuşdu. Amma nədənsə məhz Paşinyanın demək qərargahında olduğunu bu dərəcədə şişirtdilər və bunun da səbəbi var idi. Çünki Paşinyan deməli, Xankəndi erməniləri üçün bir satqındır, müharibəni uzunmuş bir şəxsdir. Ona görə də Arayik Arutyunyanın onun qərargahında görünməsi o deməkdir ki, müəyyən mənədə bunlar fikir sirdaşı, fikir həmrəliyində, fəhrəliyi vəziyyətindədir. Bununla əlaqədar olaraq əhalinin müəyyən bir hissəsi, hansı ki Robert Kaçaryanın demək tərəfdarları, Vitali Balasaryanın tərəfdarları kimi həmişə özlərinə aparıqlar çıxış ediblər, onlar Arayik Arutyunyana qarşı hücumə keçdilər, belə deyək də, və mitinglə təşkil etməyə başladılar. Sözsüz ki, mən birbaşa düşünürəm ki, deməli, bu mitinglərin dirijoru Rusiya idi, Moskva idi, Kreml idi. Çünki Arayik Arutyunyanı da müəyyən mənədə sıxışdırmaq istəyirlər, Moskva istəyir. Çünki deməli, bir halda ki, siz qeyd etdiyiniz kimi Ermənistanda bütöv şəkildə Rusiya öz mövqeyləri möhkəmlədə bilmədisə, yarıçıq möhkəmlətdir, belə deyək də. Demək, onlar istəyirlər ki, yuxarı Qarabağ ərazisində, Moskva istəyir ki, bütöv şəkildə nəzarəti ələ keçirsin. Ona görə də Paşinyanın, Arutyunyanın vasitəsilə bu proseslərə müdaxilə etməyini minimuma endirsinlər. Bununla əlaqədar olaraq Moskvada çalışır ki, deməli, bu Arayiki sıxışdırmaqla Vitali Balasanyanı, siz bilirsiniz ki, onun yanında kifayət qədər Rusiyanın sözsüz patronajlığı vasitəsilə yuxarı Qarabağda
O məhdud dairədə düzdür. Bizim üçün çox kiçik bir dairədir. O məhdud dairədə müəyyən belə deyək, vasitələri, o güc vasitələrini ələ keçirməyə çalışsın. Çünki Vitali Balasanyan katibi əlində müəyyən bir o strukturları öz təsiri altında saxlayır. Vitali Balasanyan da birbaşa Koçaryanın adamıdır. Və bu mənada Arakçıyana qarşı bu mitinglər Koçaryan tərəfdarları tərəfindən təşkil olunmuşdur və Vitali Balasanyan da bu qane edirdi. Hətta müəyyən mənada söhbətlər gəzirdi ki, deməli, Arayik Arakçıyanı deməli, istifa məcbur edib onu Vitali Balasanyanla əvəzləsinlər. Sözsüz üçün bu planın arxasında Rusiya durur. Çünki Rusiya yuxarı Qarabağda adım-adım möhkəmlənməyə çalışır və bu sahədə Paşinyanın təsirini minimum endirməyə çalışır. Biz Aydındır. Hər halda Qarabağda gedən proseslər görünən budur ki, perspektivdə dinamik olması gözlənilir. Mən şəxsən belə düşünürəm. Çünki Ermənistandakı proses də, Qarabağdakı mövcud durum da stabil deyil. Stabil olmadığına görə hər an dəyişikliklər baş verə bilər. Əsas önəmli odur ki, biz bu dəyişikliklərə nə dərəcədə hazır olmalıyıq. Necə düşünürsünüz Sabir bəy? Bizim Azərbaycan olaraq, toplu dövlət olaraq, millət olaraq baş verə biləcək hər an dəyişikliklərə hazırıq mı? Nəzərə alsaq ki, noyabr ayının 10-da qeyd olunurdu ki, Xankəndində də Azərbaycan bayrağı asılacaq. Nə bilim, Xocavənddə Azərbaycan əhali, əmək və əhalinin sosial müdafiəsi nazirliyinin şöbəsi asılacaq. Fərqli-fərqli yanaşmalar. Artıq sanki biraz o məsələ bizdən kənarda, yəni bir mifə çevrilir bizim üçün. Amma hər an situasiya dəyişərsə, bizim atacağımız addımlar önəmlidir. Nə etməliyik? Rüfət bəy, tamamilə haqlı qeyd edirsiniz ki, Azərbaycan hakimiyyəti öz üzərinə düşən və məlum bu razılaşmadan, bəyanatdan irəli gələn deməli, vəzifələri təəssüflər olsun ki, yerinə yetirmir və bunun üstündə dayanmır. Əgər siz diqqət yetirirsinizsə, yəni faktiki olaraq neçə aylardır ümumiyyətlə Xan kəndinin deməli, Azərbaycanın yurisdiksiyasına qaytarılması məsələsi və siz qeyd etdiniz kimi Xankəndində Azərbaycan bayrağının asılması məsələsini ümumiyyətlə Azərbaycan rəhbər şəxsinə heç dilə gətirmirlər, devlet başçısına dilə gətirmir, hökumət nümayəndələri dilə gətirmirlər və faktiki olaraq bir çox məsələlər sanki unudulmuş vəziyyətdədir. İstər deməli bizim məcburi köçkünlərimizin həmin ərazilərə qaytarılması, deyək ki, Xocalı köçkünlərimizin, sonra Ağdərənin kəndlərində birbaşa bütövlükdə kənd və qəsəbələrdə Azərbaycanlar yaşayırlar. O qəsəbələrə qaytarılması məsələsi gündəmdən çıxıb, faktiki olaraq bunu yada salan yoxdur. Eyni zamanda biz bilirik ki, kommunikasiya xətlərinin, deyək ki, Ağdam, Kəlbəcər deməli yolun açılması, yaxud deyək ki, Ağdam, Şuşa yolun açılması məsələsi ilk günlər müəyyən mənada bir gündəmdə idi, müzakirə mövzusu idi, amma təəssüflər olsun ki, Azərbaycan hökumətinin bu fəaliyyətsizliyi nəticəsində və mən belə deyərdim ki, müəyyən mənada Rusiyanın bu təzyiqinə tab gətirməyib, Rusiyanın diktəsi ilə bu deməli məsələləri gündəmə gətirmir və bununla da əlaqədar olaraq bu məsələlərin hamısı gündəmdən çıxıb, müzakirədən çıxıb, hətta əhalimizin deməli nigarançılığına belə cavab verilmir. Bununla əlaqədar olaraq tamamilə demək doğru qeyd edirsiniz ki, indiki belə bir vəziyyətdə Azərbaycan hökuməti hansı addımları atmalıdır? Gələcək müddətdə mən də elə hesab edirəm ki, deməli yuxarı Qarabağda, Xankəndi və ətraf ərazilərdə ziddiyyətlər artacaq. Yəni bir tərəfdən düzdür, əhalinin azlığı bunu belə ön plana bəlkə də çəkməyəcək. Yəni çünki orada 30-35 min əhali yaşayır. Əhalinin bir hissəsi belə deyək də günü-gündən azalacaq. Yəni köç prosesi davamlı olaraq gedir Rüfət bəy. Mən bunu xüsusi vurğulamaq istəyirəm. Hətta siz diqqət yetirsinizsə erməni mediasında güya Xankəndinin sakinlərinə
Azərbaycanlılar evlərin demək satın alması ilə əlaqədar olaraq müraciət edirlər və tələb edirlər, təklif edirlər ki, Xankəndi erməniləri evləri satsınlar, onlar Azərbaycanlılar almaq istəyirlər və s. Nə qədər Yəni real bu bu söhbətlərin, nə qədər əsası var Sabir bəy? Nə qədər əsası var bu söhbətlərin? bir şeydir. Rüfət bəy, mən deməli bu axtarış deməli media saytlarına xüsusi olaraq diqqət yetirdim və həqiqətən Xan kəndində yaşayan ermənilər kütləvi şəkildə evlərini satışa çıxardıblar. Bunlar çoxdur. Və bizə bəzən bizim Xarici Naziri deyərsəniz belə bir açıqlama verdi ki, yəni bizim vətəndaşların hansısa bir rabitə əlaqəsi necə yarana bilər ki, Xan kəndinin. Amma bunlar nəzərə alınan çox rahat. Sosial media vasitəsilə Xan kəndində yaşayan deməli ermənilərlə əlaqə yaratmaq mümkün olur. Üstəlik də Rüfət bəy nəzərə almaq lazımdır ki, Xan kəndində yaşayan ermənilərin müəyyən bir hissəsi hazırda Rusiyadadır. Və onlar da öz statusları rus dilində yazırlar, onlar da Rusiya şəhərlərindən belə deyək kommentlər yazırlar, bu müzakirələrə iştirak edirlər və s. və onların da demək onlar məsələn mənə rast gəlir ki, Xankəndi sakinidir, amma hal-hazırda Almaniyada yaşayır. Xankəndi sakinidir, amma hal-hazırda Rusiyanın başqa şəhərlərində yaşayır və onlarla da sözsüz ki, dialoq yəqin ki, gedir bu tam belə deyək. Azərbaycanlılar, Azərbaycan vətəndaşları tərəfindən bu dialoq qurulur. Ona görə qeyd etmək ki, yəni ermənilərlə, sakinlərlə, əgər onları evləri satışa çıxarırlarsa, bunlara heç bir kontakt mümkün deyil. Yox, bu yanlışdır. Yəni mümkündür. Hər halda istənilən vətəndaş, Facebook deməli istifadəçisi Xankəndi sakininin deməli profilinə girib onunla istənilən müzakirələrdə iştirak edə bilər. Çünki yenə təkrar edirəm ki, böyük bir hissəsi rus dilində demək yazışırlar. Bu mümkündür. Yəni bu proses var. Amma kütləvi şəkildə bunun reallaşması mümkün deyil. Çünki bizim demək müvafiq orqanlarımıza qeyd etdilər ki, yəni onlar bu separatist deyək ki, ermənilər dilinə desək, o Xankəndi sakini hansı formada öz demək satışı reallaşdıracaq, yəni notariusla təsdiq edəcək, o alış-veriş prosesini necə reallaşdıracaq məsələsi bu problem yaradır. Və Azərbaycanın müvafiq orqanları kəskin şəkildə, açıq şəkildə bildirdilər ki, heç bir sənəd qəbul olunmayacaq, heç bir sənəd tanınmayacaq bununla əlaqədar olaraq. Yalnız Azərbaycan hökumətinin verdiyi sənədlər qəbul oluna bilər və bunlar üzərində gələcəkdə hər hansısa bir bu mülkiyyətin deməli, satışı, yaxşı alışı məsələsi rəsmiləşdirə bilər. Yəni, demək istəyirəm ki, bu tipli məsələlər müzakirə müzakirə obyektidir. Bu həqiqətən belədir. Yəni mən özüm araşdırdım şəxsən və əmin oldum ki, bu müzakirə obyektidir. Amma bunun reallaşdırılması prosesi həqiqətən yəni kifayət qədər çətindir. Kifayət qədər çətindir. Bunun ikinci bir tərəfi var. Bu proses onu göstərir ki, Xan kəndində yaşayan ermənilər öz deməli paltarları yığıblar. Artıq çemadan üstündədirlər və onlar bir çoxları qeyd etdiyi kimi artıq yol üstədirlər. Və bunların sayı da getdikcə azalacaq. Amma bizim üçün problem ondan ibarətdir ki, Rusiya müxtəlif vasitələrlə ən əsasən də son vaxtlar artıq onlar reallaşdırırlar. Deməli, Rus pasportunun burada Xankəndi ərazisində ermənilərə paylanması məsələsi gündəmə gəlir və sosial mediada, açıq deyim, sosial mediada da bu kifayət qədər müzakirə olunur ermənilər tərəfindən. Demək istəyirəm ki, ruslar rus sülh məramları müxtəlif vasitələrlə bu ermənilərlə ünsiyyətə girib bunları davamı olaraq bu ərazilərdə qalmağa sövq etməyə çalışırlar. Çünki rus siyasəti, Moskva siyasəti məhz bu tipli ermənilərin üzərindən reallaşması gözlənilir. Amma mən elə başa düşürəm ki, Şuşa bəyannaməsindən sonra Türkiyənin bu dominant bir beynəlxalq aktyor kimi çıxış etməsi bu regionda, üstəlik Rəcəb Tayyip Ərdoğanın Şuşa bəyannaməsindən sonra bir mənalı olaraq
açıklama vermesi için Şuşa bəyannaməsinin ruhuna uygun olarak bir çox sahələrdə Azərbaycanla devletler arası sazişlər bağlanacak. Bu hərbi deməli sənaye sahəsində, yani hərbi sursatları istehsal edilməsi sahəsində, hərbi təhsil sahəsində, təlimlərin keçirilməsi sahəsində, birgə silah istehsalı sahəsində, hətta deməli komanda heyətinin məsləhətləşməsi sahəsində və Şuşa bəyannaməsinin bəzən də deməli 21-ci il Qars müqaviləsi ilə deməli müqayisə aparırlar. Qars həmin müqaviləyə uyğun olaraq və Şuşa bəyannaməsinə uyğun olaraq Türkiyə faktiki olaraq Azərbaycanın deməli devlət suverenliyinin birbaşa təminatçısı kimi çıxış etdi. Yeri gəlmişkən qeyd edin ki, Ürfət bəy, mən bir tarixçi olaraq Şuşa bəyannaməsini hətta Qars müqaviləsindən üstün tuturam. Çünki Qars müqaviləsi birincisi birbaşa Naxçıvan bölgəsinin təminatçısı kimi, təhlükəsizliyin təminatçısı kimi çıxış edildi. Amma Şuşa bəyannaməsi birbaşa Azərbaycan, bütöv Azərbaycan devlətinin, Azərbaycan ərazisinin təhlükəsizlik təminatçısı kimi çıxış edir. Və üstəlik də nəzərə almaq lazımdır ki, 21-ci ildə bağlanmış Qars müqaviləsi deməli bir tərəfdən Türkiyə Cumhuriyyəti, o birisi tərəfdən ikinci tərəf olaraq deməli Gürcüstan, Ermənistan, Azərbaycan, Sovet Sosialist Respublikaları arası, yəni üçü bir yerdə bir tərəf kimi çıxış edirlər və deməli Türkiyə diplomatlarının xatirələrinə biz diqqət yetirəndə görür ki, onlar heç də bu addımdan razı olmamışlar. Onlar gözlədilər ki, məsələn, Türkiyə Gürcüstanla ayrıca müqavilə bağlayacaq, Azərbaycanla ayrıca müqavilə bağlayacaq, Ermənistanla ayrıca müqavilə bağlayacaq. Amma Rusiya diplomatiyası bir deməli rəhbəri idi bunların hamısına. Bu üç respublika və bununla əlaqədar olaraq onlar üçü birlikdə çıxış edərlər tərəf kimi. Bu mənada mən bütövlükdə götürürəm ki, Şuşa bəyannaməsi Qars müqaviləsindən xeyli üstündür və Azərbaycan üçün əlverişlidir. Və bunu davamı da biz görəcəyik. Bu mənada ki, bir çox sazişlər, müqavilələr bağlanacaq. Elə mənim sualımın verilişimizin sonuna doğru bunu soruşmaq istəyirdim sizdən ki, necə düşünürsünüz? Qarabağ məsələsi bir 27 sentyabra qədər olan dönəm var, bir də 10 noyabrdan sonra olan dönəm var. Bir də 10 noyabrdan 15 iyuna qədər olan dönəmi değerlendirə bilərik. Amma 15 iyunda bağlanan Şuşa bəyannaməsi, mən düşünürəm ki, Qarabağla bağlı həm də eyni zamanda Azərbaycan-Türkiyə münasibətləri açısından və Azərbaycanın suverenliyinin qorunması açısından yeni bir dönəmin başlanğıcıdır. Belə şərti olaraq adlandırmaq olarmı ki, Şuşa bəyannaməsinə qədər olan dönəm və ondan sonraki dönəmdə nələr baş verə bilər? Mən istəyərdim ki, qısaca olaraq bunu tez şəklində və proqnozlarınızı deyəsiniz. Şuşa bəyannaməsindən sonra nələr baş verə bilər? Tamamen doğru edirsiniz Rüfət Bey. Yani Şuşa bəyannaməsinə qədər ayrıca bir dövr kimi yani biz səciyyələndirə bilərik. Şuşa bəyannaməsindən sonra isə yeni dönem başlayır. Bunu Rusya da bilir. Bütün Rus politologları da qeyd edirlər ki, indiyənə qədər Moskva elə hesab edirdi ki, Türkiyə kənara çəkilib, kölgəyə çəkilib. Yani bir proseslərə müşahidəçi kimi yanaşır. Amma Şuşa bəyannaməsi göstərdi ki, Türkiyə ən əsas, ən ciddi beynəlxalq aktordur yani bu Qafqazda. Bu mənada deməli üstəlik nəzərə almaq lazımdır ki, Recep Tayyip Erdoğan dəfələrlə vurğulamışdır ki, yani Şuşa onlar deməli NATO samitindən sonra gəlmişlər, Biden'dan Recep Tayyip Erdoğan'ın görüşünden sonra gel. Sözsüz ki, biz dəfələrlə vurğulamışdır ki, Türkiye'nin Cənubi Qafqazda olması, NATO'nun Cənubi Qafqazda olması demektir. Artık bundan sonra da Rusya medyasında yazmaya başladılar ki, Azerbaycan artık gayri-resmi şekilde NATO'nun üzvü kimi özünü aparır, gayri-resmi NATO'nun üzvü kimi çıxış edir. Bu mevzuda siz tamamıyla haklısınız ki, Şuşa beyannamesinden sonra
tamamilə yeni bir dönem başlayır. Rüfət bəy, bir məsələ xüsusi diqqət yetirmək istərdim. Əgər deməli biz bu dövlətlər arası münasibətlərə diqqət yetirsək, bizim nümayəndə heyəti yalnızsa bu yaxınlarda Türkiyə Böyük Millət Məclisində demək iştirak etmişlər, çıxış etmişlər və orada Azərbaycan hökumət nümayəndələrində bir sıra sazişlər bağlanmışdı. Mən xüsusi bir məqama diqqət yetirmək istəyirəm. İndiyənə qədər olmadığı halda həmin sazişlərin bir neçəsində vurğulanmışlar ki, demək Türkiyə və Azərbaycan arasında ifadə işlənmişdi, qardaşlıq öhdəliyi var. Yəni Türk dünyası üçün bu çox böyük bir məna kəsb edir. Və Şuşa bəyannaməsi də bu prosesi davam etdirərək dəfələrlə vurğulanmış ki, bəli, deməli Türk Şurası çərçivəsində, Türk Xalqlarının Birliyi çərçivəsində Türk həmrəyliyini inkişaf etdirməklə bu proseslər davam ediləcək, etdiriləcək. Yəni demək istəyirəm ki, həqiqətən Şuşa bəyannaməsi nəinki Türkiyə, Azərbaycan, Şuşa bəyannaməsi həm də Türkiyə və bütün Türk dünyası üçün ən böyük, ən önəmli məqamlardan biridir. Və yerdə gəlmişəm, bu gün artıq Xulusi Akar Qırğızıstanda çıxış edərək vurğulamışdı ki, yəni Türk dünyasının birliyi xətti ilə Qırğızıstanı bütün vasitələrlə dəstəkləməyə Türkiyə hazırdır. Demək istəyirəm ki, bu proses davam edir. Biz bu bəyannamədən sonra siz sual verdiniz ikinci hissəsi, yəni bizi nələr gözləyir? Mən düşünürəm ki, deməli, müxtəlif istiqamətlər üzrə müqavilələr bağlanmalı, sazişlər bağlanmalı Türkiyə ilə Azərbaycan arasında və bu sazişlərdə tərəflər, ölkələr, yəni həm Türkiyə, həm Azərbaycan öz üzərinə götürdükləri öhdəliklər artıq belə hüquqi bir əsas əldə etməli. Çünki bəyannamə bir beynəlxalq sənəd olaraq bəyan edir, amma saziş, müqavilə bu artıq deməli həyata müddaları həyata keçiriləcəyi mütləq olan bir sənəddir. Bu mənada Rəcəb Tayyip Erdoğan da xüsusi olaraq vurğuladı ki, müxtəlif sahələrdə deməli sazişlər imzalanacaq Azərbaycanla Türkiyə arasında və ölkələr öz üzərinə götürdükləri öhdəlikləri orada xüsusi vurğulayacaqlar. Və bundan artıq demək olar ki, Azərbaycan üçün böyük bir strateji sahə açılır, strateji xətt açılır, onun Azərbaycanın təhlükəsizliyi baxımından. Və bu məsələdə sözsüz ki, deməli, Moskvanın da narahat etməyə bilməz və ona görə də çalışırlar müxtəlif vasitələrlə, deməli, bu prosesi əngəl törətsinlər. Amma mənə gəlir ki, yəni Rusiyanın bu çalışmaları, bu sarpıntıları demək heç bir nəticə verməyəcək. Əgər Azərbaycan hökuməti, Azərbaycan rəhbərliyi obyektiv şəkildə öz inadkarlığını ortaya qoyub, deməli, Rusiya sülh məramlarının deməli öz üzərinə götürdükləri öhdəlikləri yerinə yetirilməsi baxımından tələbləri ortaya qoysa. Amma bu tələblər ortaya qoyulmasa, çox təəssüflər olsun ki, bu proseslər kifayət qədər belə mürəkkəb şəkildə davam edəcək. Sabir Bey, çox təşəkkür edirəm və nəhayət verilişimizin sonunda son sualla sizə müraciət edirəm. Son günlər sizin Qarabağ Komitəsinin iclasında da Qarabağa qayıdışla bağlı unikal təkliflər səslənib. Ümumiyyətlə, qayıdış prosesini necə görürsünüz? O iclasda da sizdə səslənən o unikal təklif korrupsioner məmurların əmlakının müsadirə edilib Qarabağın bərpasına sərf edilməsi ilə bağlı səslənən təklifdir. Nə dərəcədə realdır bu? Və Qarabağa qayıdış prosesini necə dəyərləndirirsiniz? Sonda mən istəyərdim bu məsələyə də aydınlıq gətirəsiniz. Biz Qarabağ Komitəsi olaraq deməli məcburi köçkünlərimizi doğma torpaqlara qayıtması prosesini yalnız devlet xətti ilə bu layihələrin ağırlı kənd, ağırlı şəhər, ağırlı qəsəbə layihələrin keçirləşməsi, reallaşması xətti ilə yerinə yetirməsini biz yetərli hesab etmirik. Yəni bu kifayət qədər belə deyək amorf bir prosesdir. Çünki
Bu prosesdə bütün xalq iştirak etməlidir. Bu prosesdə bizim məcburi köçkünlərimiz özləri birbaşa iştirak etməlidir və bunun da çox rahat, çox belə açıq bir mexanizmi var. Həmin ərazilər, minalar təmizlənən ərazilər və gələcəkdə təmizlənəcək əraziləri də deməli bu insanların mülkiyyəti var. Bu insanlar, bu vətəndaşlarımız, sakinlərimiz hər kəs istəyir öz kəndində öz təsərrüfatını bərpa etsin, öz evlərini bərpa etsin və bunun üçün də dövlət müəyyən kredit ayırmalıdır. Birinci mərhələdə, yəni məqsədli kredit deyək ki, evin tikintisi üçün əhaliyə kredit ayırmalıdır və bu demək tikinti prosesi başa çatdıqdan sonra yaxud bir müəyyən bir müddətdən sonra müəyyən ekspertiza keçirilir və ikinci tranş ayrılır ki, deyək ki, kənd təsərrüfatını və ümumiyyətlə həmin məcburi köçkünlərimizin demək şəxsi təsərrüfatının bərpası üçün müəyyən kreditlər ayrılsın, ikinci bir tranş ayrılsın və bu mərhələ mərhələ bütün əhali bu prosesə iştirak etməlidir. Amma təəssüflər olsun ki, xeyli müddət vaxt keçir və o həmin ərazilərdə hətta bir çox şirkətlər var ki, orada əkin səpindən məşğul olduqları demək bütün bu ərazilərdə demək bu taxıl becəriblər, müəyyən demək bitkilər səpiblər və s. Bu proses gedir amma əhali bundan kənardadır. Bunun özü çox böyük narahatçılıq doğurur. Çünki bu devlet xətti ilə o ağıllı şəhər demək ağıllı qəsəbə məsələsi ilə proses davam etsə bu təxminən 15-20 il çəkəcək. Bu real səbət deyil. Bizim əsas məqsədimiz olduğu üçün bizim məcburi köçkünlərimiz o ərazilərə qayıtsınlar. O ərazilərə qayıdandan sonra sözsüz ki, yuxarı Qarabağda qalmış o erməniləri müəyyən bir son hissəsi orada onlar artıq görəcəklər ki, proses hansı istiqamətdə gedir. Onlar istəyən ya Azərbaycan vətəndaşlığını qəbul edəcəklər, ya da ki, müəyyən bir hissəsinə çıxıb gedəcək. Yəni, deyək ki, Laçında, Kəlbəcərdə bizim məcburi köçkünlərimiz məskunlaşdıqda orada öz təsərrüfatlarını bərpa etsələr, o kəndlərimiz bərpa olunsa, sözsüz ki, bu böyük bir üstünlük yaradacaq bizlər üçün və Azərbaycan dövləti üçün. Və onda artıq Rusiya sülh məramlarında o cəhdləri boşa gedəcək, hansısa amatürist qrupları ki, erməniləri Xankəndində güzbala ilə saxlasınlar, humanitar yardım vasitəsilə, yardım deməli, əsasında orada erməniləri köçünü dayandırsınlar. Bunlar mümkün olmayacaq. Ona görə də bizim Azərbaycan məcburi köçkünlərimizin o ərazilərə qaytarılması çox vacibdir. Çox demək birinci əsas şərtlərdən biridir. Və bununla əlaqədar olaraq müxtəlif təkliflər səslənir sözü ki, Qarabağ Komitəsinin iclaslarında da və xüsusi olaraq biz bir demokratik qurum olduğumuz üçün bir çox nümayəndələrin, Qarabağ Komitəsinin üzvlərinin deməli bu xüsusi açıqlamalarını, fikirlərini onların demək istəyi ilə, onların hətta müəyyən mənada bəlkə də təkidi ilə vurguluyoruz ki, öz bəyanatımızda, öz açıqlamamızda vurguluyoruz ki, bak bizim üzvlərimiz hətta bu tipli təkliflər səsləndirirlər. Çünki Rüfət bəy, biz bilirik ki, faktiki olaraq Azərbaycan məmurları korrupsiyaya qurşanmış bir sistemdə demək fəaliyyət göstərirlər və açıqlamalar göstərir bu Milli Təhlükəsizlik keçmiş nazirinin əməkdaşları da bu əməliyyatlar keçirilə görür ki, hansı icra başçısı, hansı əməllər törədir, nə qədər pul mənimsəyir devlət demək büdcəsindən. Və bunlar sözsüz ki, bu insanlara nə rahat edir, ona görə sadə insanlar da vurğulurlar ki, bu pulları yəni bu məmurlardan almaq lazımdır və torpaqlarımızın bərpa olunmasına yönəltmək lazımdır. Yəni bunların üstünə belə keçmək də düzgün deyil. Sabir Bey, çok teşekkür ederim. Ben düşünürüm ki olduqca anlamlı bir söhbətimiz oldu. Ben şahsen özüm de izleyirim bu Türkiye-Azerbaycan münasibetleri, üstüne Qarabağ'la bağlı. Çok nikbindiler. Türkiye parlamentinde de oldum.
ve Ankara'dayım halihazırda da bildiğiniz gibi. Ve ama efirimizi tabii ki izleyicilerimizi efirsiz koyabilmeliyiz. Bu bizim misyamızdır, borcumuzdur. Bugün de size teşekkür ederim ki Bakı'dan katıldınız ve Qarabağ gündemini değerlendirdiniz. Bizim de izleyicilerin ve aziz Kanal 3 izleyicilerin nazarına çatdırır ki, Türkiye'de Qarabağ, Azerbaycan sözleri dilden düşmür. Bu da bizim için çok gurur vericidir. Ümid edirik ki, Qarabağ'da karşılaştığımız, üzleştiğimiz en xırda problemler belə elə kardeş Türkiye'nin yanımızda olmasıyla öz həllini tapacak. Bugünkü programımızın qonağı siyasi elmlər doktoru profesör Qarabağ Komitəsinin dönem sədri Sabir Məmmədli. Sabir Bey teşekkür ederiz. İzleyicilerimizden çok xahiş edirik ki, verilişimizi beğensinler, paylaşsınlar. Bugünkü canlı yayımı burada nöqtəliyirik. Sağ olun, sağlıqla kalın. Gerçekten. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun. Minnettarım. Teşekkür ederim. Siz sağ olun, var olun. Sağ olun.